Salam hörmətli izləyicilər. Biləcəri Məmmədoğlu servisə yaxın bir məsafədə belə bir şəxsi tikili 2 mərtəbəli geniş həyətyanı sahəsi olan 3 sot yarımda inşa edilmiş belə bir şəxsi 2 mərtəbəli ev. Birinci mərtəbədə qarajı da var. Ev ümumi 7 otaqdan ibarətdir. Yan hissələri açıq vəziyyətdə. Göründüyü kimi yan hissələrinə keçmək mümkündür. Şəxsi bir tikili olan bir ev, hər tərəfi yan hissələri açıq. Tam təmirli vəziyyətdə. Evin ilkin qiyməti 175 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Girişdə birinci mərtəbə belə bir koridorla istipoldur, sanitar qovşağı istipoldur. Göründüyü kimi tam təmirli vəziyyətdə, təmirdən sonra demək olar ki, yaşayış olmayıb. Kombi sistemi yerləşdirilib pilləkanın altında. Ev ümumi dediyim kimi 7 otaqdan ibarətdir. Təcili satılır. Evin ilkin qiyməti 175 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq olar. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Hamısı istipoldur. Girişdə belə bir. Evet, yataq otağı. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Bu isə həyətinin görünüşü. Belə bir bisetkası da var həyətində. Arxa hissədən. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolarımız yüklənəndə sizlərə çatsın. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Sağ olun, alana da satana da Allah xeyir versin. Bu isə ikinci mərtəbədə. Burada da ikinci mərtəbədə sanitar qovşağıdır. Göründüyü kimi tam təmirli vəziyyətdə. Buradan isə balkonu, geniş balkonu var. Balkona çıxışı, balkondan həyətyanı sahəsinin görünüşü. Göründüyü kimi böyük geniş bir balkonu da var. Bu isə mətbəxidir. İkinci mərtəbənin belə bir panorama pəncərə ilə mətbəxi. Bir yataq otağı. Belə bir yataq otağı, ikinci yataq otağı. Sağ olun. Bu qədər. İstənilən vaxt əlaqə saxlayarsınız. Başqa hər bir qiymətli evlərimiz var.